Mənim haqqım var ki, Zakir Həsenovdan tələb eləyirəm ki, sən ora gələn helikopteri vur. Vurmursansə, o paqonları niyə gəzdirirsən? Hanı sənin mundir şərəfin? Siz elə bilirsiniz ki, mundir frakdır? Siz elə bilirsiniz ki, mundir bahalı dükanlardan alınan kostyumdur? Səf edirsiniz. Mundir Şərəf və ləyaqət nümunəsidir. Zabitin şərəfi onun qorumalı olduğu bu torpaqlarda bilinir. Zabitin ləyaqəti onun torpaqların qorunmasında göstərdiyi şücaətlə ölçülür. Paqonundakı ulduzların sayı ilə deyil, parolsu ilə deyil, şalvarındakı lampasın qızardısı ilə deyil. Aytoy generalları, mən bir, bir sıra generallarımıza müraciət eləyirəm. Siz ölü bir yerə girmişsiniz, siz siz general rütbəsi daşıyırsınız. Torpağı işğal edən ordunun generalı hansı istəri keçirir? Sizin ləqətiniz zardadır, hərbiçin ayaqətvir. Düşmən bizə oradan barmaq silkəleyir. Siz nəyə bizi silkəleyirsiniz orada? Döşünüzə taxılan yalançı ordenləri nə gözləyirsiniz? Sizdə müvariz İbrahimovun, Fəridin, digər şərəfli şəhidlərimizin bircəd olsun qanından yoxdur sizin qanınızda. Siz heç deməyə. Əksəriyyətiniz ştabçılarısınız. Qərargahda oturmadan şalvarlarınız süzülmədi sizin. Düşmən bizə barmaq sirkəliyir. Siz nə fikirləşirsiniz? Biz millət olaraq kimdən tələb eləməli torpaqlarımızın azad olunmasını? Kimdən istəməli bu? Kimə söykənməli? Əlbəttə ki, zabitlərimizə. Əlbəttə ki, bu millətin yetişdirdiyi zabitlərə, əskirlərə. Bu günlərdə Azərbaycan xalqının əksər hissəsi sarsılıb. Bu sarsıntı sizin hərəkətsizliyinizlə bağlıdır. Mən bilirəm, deyə bilərsiz ki, biz komanda, əmr quluyuq. Yolumuz gedin ali başkomandan yanına. Deyin xalq bizdən torpaqları tələb eləyir. Ümumiyyətlə biz nəyə görə maaş alırıq? Sual verin prezidentə. Sual verin, əgər sizi o zabit ləyaqəti narahat eləyirsə, prezidentdən soruşun ki, bizə sən niyə maaş verirsən? Bizə niyə bu rütbələri vermirsən? Niyə bu mənsəbi daşıyırıq biz? Mən Azərbaycan ordusunda şərəfli zabitləri tanıyıram, generallar arasında da tanıyıram. Şəxsən tanımasam da, qıyabi olaraq hakkında məlumat toplayıram, gələcəkdə bizə lazım olacaq. Mən ləqayətsizlərin də tanıyıram. Kabinetlərində əhliyyətlə məşğul olanlardan da xəbərim var. Hansı məqsədlə işə götürdükləri adamlardan da xəbərim var escort yaratmaqlarından da xəbərim var. Mən çox təəssüf eləyirəm. Çox təəssüf eləyirəm ki, Azərbaycan ordusu bu üzərinə düşən vəzifəni icra etmədi. Bunu mənim sözümdən etmək lazım deyildi. Mən qətiyyən kimisə nəyisə təhqir etmirəm. Amma sual eləyirəm. Nə vaxta qədər bizim torpaqlarımız işğalda qalmalıdı? Nə vaxta qədər Cəbrayil cinayətinin, xəyanətin üstü açılmayacaq. Nə vaxta qədər mərhum Meydər Əliyevin qoydu qoyduğu yoldan, göstərdiyi hədəflərdən yayılmış yapçılar cəzalandırılmayacaq. Mən nazirləri vurdummadım, mən prokurorun baş prokurorun müavinini vurdummadım, mən Ermənni vurdumuşam. Siz kimləri vurursunuz? Vuraydınız 27 ildə. Bu oğru nazirlərin olması biz neçə illərdir deyirik. Biz neçə illərdir deyirik, Sin icra başçıları oğrudular. Neçə vaxtı deyirik ki, Sin hakimiyyət korrupsiyaya uğrayıb. Neçə vaxtı bunu deyirik? Məs bu günləri Şuşa Erməni gələndə naziri işdən qovmaq lazımdı. Mən Ermənnini vurdu demişəm sizə. Bilmirəm, bəlkə Əbilfaz Qaraevin hansısa bağlılığı var, mənim xəbərim yoxdur. Amma Şərət din o tərəfindəki Ermənləri vurmaq lazımdı. Döyüş xəttində o tərəfindəki Ermənləri əzməli lazımdı. Bu gün icra başçısı təyin eləmisiniz. Bu xalqı islahatlarla aldadırsınız. Hakimiyyətə səslənirəm. Bu təyindən Seymur Orucuq Kimin qodasıdır? Kimin körəkəndi? Yapın Sabayı rayon təşkilatı Keçmiş Xalq Təcərrüfat e, İqtisadiyyat Universitetinin rektoru Şəmsəddin Məminin körəkəndir. Kimin bacı oğludur? Səddar Mehbaliyev. Səddar Mehbaliyev kimləm qodadır? Əli Həsanovla. Bu sfrut nə vaxt tükənəcək? Sfrut nə vaxt qutaracaq? Bu ölkədə sizin nəslərə aid olmayan bir nəfər də olsunmu qanacaqlı, qabiliyyətli, zəkaalı, savatlı, bu milləti sevən evlad yoxdur? Hamısı sizin ailələrdə yetişir. Mənim dəyərli millətim, bu hakimiyyət nə torpaq alandır, bu gedinşatla nə də ölkədə islahat aparandır. Bax bu gün təyin olunan Buseymur Orucuq Ben sadaladım kimlerin kovumudur. Bütün tayinatlar bu prinsipten hayata geçirilir. Ülkede bir neferde olsun adam bu sistemden, bu spurttan, bu e, tordan kenardan bir neferde olsun götürülmür, vesvelere tayin edilmir. Siz elə